gelecek sizin kinolarda gördüğünüz değil. İnsanlıq özünü nüvə müharibəsi, ekoloji fəlakət və texnoloji qəzalar təhlükəsindən necə xilas edə bilər? Dünyada hansı sivilizasiyalar dominantlıq edir? Çox insan özünü elə də yaxşı tanımır. Xarici məlumat emalı sistemi sizin arzulara, verdiyiniz qərarlara və seçiminizə müdaxilə edə bilər. Sizin kim olduğunuzu dəqiqliyi ilə öyrənə bilirlər. Alqoritmlər diskret olaraq sizi izləyib analiz edəcək. Bu çox vacib və çox çətin qərardır. Onların çoxlu nöqsanı var, amma bizim bundan da yaxşı alternativimiz hələ ki yoxdur. Danışan kitab. Danışan kitab layihəsində bu dəfə Yuval Noah Harari'nin 21. əsr üçün 21 dərs kitabından bəhs edirik. Harari anlaşılması gündən-günə çətinləşən yaşadığımız bu dünyadan yazır. İnsanlıq özünü nüvə müharibəsi, ekoloji fəlakət və texnoloji qəzalar təhlükəsindən necə xilas edə bilər? Yalan xəbərlər epidemiyası ilə mübarizə aparmaq iqtidarındayıq mı? Dünyada hansı sivilizasiyalar dominantlıq edir? Şərq yoxsa qərb? Müəllif özünə məxsus aydın fikirlərlə diqqətimizi bugünkü dünyamızın heyrətamiz problemlərinə cəlb edir. Kitabın əsas hədəfi oxucunun fikrini dünyadakı daim və təhlükəli dəyişikliklərə yönəltmək, həm də onda həyat qabiliyyətini gücləndirmək, rəhəmdillik hissini və kritik düşünmə vərdişlərini inkişaf etdirməkdir. Hazırda isə həmin kitabdan çox maraqlı bir hissəni sizə təqdim edirik. Gələcək sizin kinolarda gördüyünüz deyil. İnsanlar ona görə dünyaya nəzarət edə bilirlər ki, onlar başqa heyvanlardan daha yaxşı birləşə bilir və ona görə də yaxşı birləşə bilirlər ki, uydurmalara inanırlar. Ona görə də şairlər, boyakarlar və dramaturqlar ən azı əsgər və mühəndislər qədər vacib adamlardılar. İnsanlar müharibəyə gedir və kilsələr tikir, çünki Allaha inanırlar və Allaha inanırlar deyə onun haqqında şeirlər oxuyurlar, çünki onlar Allahın şəklini görüblər və ona görə ki, Allah haqqında teatrlaşdırılmış tamaşalara valih olublar. Eynilə də bizim müasir kapitalizm mifologiyasına inamımız Hollywoodun bədii yaradıcılığı və pop sənayi vasitəsilə möhkəmləndirilir. Biz inanırıq ki, çox şey almaq bizi sevindirəcək, çünki televiziyada kapitalist cənnətini öz gözlərimizlə görürük. 21-ci əsrin əvvəllərində ən vacib incəsənət janrı yəqin ki, elmi fantastikadır. Kompüter anlayışı haqqında son məqalələri çox məhdud sayda adam oxuyur. Amma Matrix kimi kinofilmləri və ya serialları zəmanəmizdə insanların ən vacib texnoloji, sosial və iqtisadi inkişafı necə anlamasını formalaşdırır. Bu həm də elmi fantastikanın elmi reallıqları təsvir etməkdə daha yüksək dərəcədə məsuliyyətinin olmasına ehtiyac olduğu deməkdir. Təbabətdə başlayan dəyişiklik prosesləri artıq müxtəlif sahələrə də sirayət etməkdədir. Əsas kəşf insan bədəninin üzərinə və ya içərisinə qoyulmuş bioloji prosesləri elektron informasiyaya çevirən və kompüterin saxlayıb analiz edə bildiyi biometrik sensordur. Kifayət qədər biometrik məlumat və hesablama gücü olduqdan sonra xarici məlumat emalı sistemi sizin arzulara, verdiyiniz qərarlara və seçiminizə müdaxilə edə bilər. Sizin kim olduğunuzu dəqiqliyi ilə öyrənə bilirlər. Çox insan özünü elə də yaxşı tanımır. Məsələn, siz özünüzü sinif yoldaşlarınızdan gizləsəniz də, Amazon, Alibaba və ya gizli polisdən gizlədə bilməyəcəksiniz. Siz web səhifələri oxuyanda, YouTube-a baxanda və sosial şəbəkələri gözdən keçirəndə, alqoritmlər diskret olaraq sizi izləyib analiz edəcək və məsələn, Coca-Cola-ya deyəcək ki, əgər o sizə hansısa fışıldayan içkini satmaq istəyirsə, bunun reklamı üçün maykasız qız şəklindən yox, başqa bir şəkildən istifadə etmək lazımdır. Sizin heç bundan xəbəriniz də olmayacaq. Onlar isə biləcəklər ki, belə informasiyaların milyardlarla qiyməti olacaq. Sonra da bəlkə bütün bunlar açıq olacaq və adamlar məmnuniyyətlə öz informasiyalarını bölüşəcəklər ki, daha yaxşı tövsiyələr alsınlar. Son nəticədə isə özləri üçün qərar qəbul edən alqoritm əldə etsinlər. Bu, bəsit şeylərdən başlayır. Məsələn, hansısa kinoya baxmaq seçimindən.
Əgər dostlarınızla televizor qarşısında oturub rahat axşam keçirmək istəyirsinizsə, ilk növbədə nəyə baxmaq məsələsini həll etməlisiniz. 50 il əvvəl seçiminiz yox idi, lakin bugün minlərlə film adı tapa bilərsiniz. Razılaşma əldə etmək kifayət qədər çətin ola bilər. Çünki şəxsən sizin xoşunuza elmi fantastik filmlər gəlirsə, Jack romantik komediyalara üstünlük verir. Jill isə fransız bədii filmlərinə. Siz kompromisə gəlib nə isə bir ortabab filmə baxa bilərsiniz və bu hamını məyus edər. Bu halda alqoritm kömək edir. Sizin hər biriniz ona əvvəllər hansı filmləri bəyəndiyinizi deyə bilərsiniz və o da nəhəng statistik məlumat bazasına əsaslanaraq sizin qrup üçün ən uyğun olan filmi tapır. Təəssüf ki, belə kobud alqoritmi çaşdırmaq asandır. Həm də ona görə ki, özünə hesabatın insanların həqiqi prioritetini müəyyən etmək üçün etibarsız üsul olduğu məlumdur. Bəzən belə olur ki, çoxlu adam hansısa bir filmin şedevr olduğunu deyib elə tərifləyir ki, sən ona baxmağa məcbur olursan və hətta filmin ortasında səni yuxu bassa da, geri qalmış adam kimi görmək istəmədiyindən sən də onu tərifləməyə başlayırsan. Lakin filmə baxanda özümüz haqqında real zaman məlumatlarını toplamağı qənaətimizə əsaslanmaq əvəzinə alqoritmə həvalə etsək, belə problem həll oluna bilər. Ancaq alqoritm bundan da dərin işlər görə bilər. Mütəxəssislər hazırda insan emosiyalarını gözün və üz əzələlərinin hərəkətinə görə qeydə alan kompüter proqramı işləyib hazırlayırlar. Televizora yaxşı bir kamera qoşub, bu proqram hansı səhnənin bizdə gülüş doğurduğunu, hansının kədərli, hansının darıxdırıcı olduğunu biləcək. Sonra alqoritm biometrik sensorla birləşib, hər kadrın ürəyimizin ritminə, qan təzyiqinə və beyin aktivliyinə necə təsir etdiyini bilir. Tutaq ki, siz Tarantino'nun kriminal qirayət filminə baxırsınız və oradakı hər hansı bir səhnədə alqoritm bizdə azacıq sezdiyimiz anlayışı oyadır. Televiziya sözü Yunan dilindəki uzaq mənasını verən tele sözündən və Latın dilindəki görmək mənasını verən video sözündəndir. İlk olaraq bu uzaqdakını görməyə bizə imkan verən qurğu mənasını verirdi. Lakin tezliklə bu cihaz bizi uzaqdan görməyə də imkan verəcək. Təbii ki, Amazon həmişə dəqiq olmayacaq. Bu mümkün deyil. Alqoritmlər informasiya çatışmazlığından, proqram səhvindən, aydın olmayan hədəfi müəyyən etmədən və həyatın xaotikliyi səbəbindən dəfələrlə səhvə yol verə bilər. Siz alqoritmlərdə olan çoxlu problemləri göstərib, insanların onlara heç vaxt etibar etməyəcəyini deyə bilərsiniz. Lakin bu biraz demokratiyanın çatışmazlığını kataloqlaşdırıb, heç bir insanın belə sistemə tərəfdar olmayacağı haqqında nəticə göstərməyə bənzəyir. Churchill'in məşhur bir deyimi var ki, demokratiya dünyada ən pis siyasi sistemdir, qalanlarını saymasaq. Səhv və ya doğru olsa da insanlar Big Data alqoritmləri barədə eyni qənaətə gələ bilərlər. Onların çoxlu nöqsanı var, amma bizim bundan da yaxşı alternativimiz hələ ki yoxdur. Alimlər insanların qərar qəbul etməsini daha dərindən öyrəndikcə, alqoritmlərin etibarlılığını daha da artıracaqlar. Bu həm də fəza naviqasiyası kimi fiziki qabiliyyətlərə aid edilməkdir. Fiziki orientasiyanı tapmaq üçün insanlar Google-a müraciət edirlər. Yol ayrıcına çatanda onların daxili hissiyatı sola dön deyə bilər, lakin Google Map onlara sağa dön deyir. Əvvəlcə onlar daxili hissiyata qulaq asıb sola dönürlər. Nəqliyyat tıxacına düşürlər və vacib görüşü əldən buraxırlar. Növbəti dəfə Google deyəndə qulaq asıb sağa dönürlər və görüşə vaxtında çatırlar. Beləliklə, Google-a etibar etmək üçün təcrübə qazanırlar. 2012-ci ilin martında 3 Yapon turisti Avstraliyada kiçik offshore adaya bir günlük səyahət etmək istəyirlər və avtomobillərini birbaşa sakit okeanın içinə sürürlər. Sürücü 21 yaşlı Yuzunu da sonradan deyir ki, o sadəcə GPS-in əmrlərini yerinə yetirmişdi və o dedi ki, biz oradan sürə bilərik. Təkrar edirdi ki, bizi yola çıxaracaq, ilişib qaldıq. Bir neçə belə hadisədə adamlar GPS-in aşkar göstərişinə qulaq asaraq maşını gölə sürüb, dağılmış körpüdən aşağı düşüblər. Naviqasiya qabiliyyəti əzələ kimidir, ya istifadə elə, ya da ki, lazım deyil. Hər il milyonlarla gənc universitetlərdə nəyisə öyrənmək haqqında qərar verməli olurlar. Bu çox vacib və çox çətin qərardır. Siz valideynlərin, dostların və müəllimlərin təzyiqi altında olursunuz və hərəsinin öz marağı və mövqeyi olur. Bu tərəfdən də öz qorxunuzu və fantaziyanızı yola verməlisiniz. Ağıllı qərar qəbul etmək xüsusilə ona görə çətindir ki, siz müxtəlif peşələrdə uğur qazanmağın nəyin hesabına başa gəldiyi haqqında real heç nə bilmirsiniz. Hüquqşünaslıqda uğur qazanmaq nə tələb edəcək? Təzyiq altında necə fəaliyyət göstərəcəm? Komanda üzvü olaraq yaxşı işləyə biləcəm mi?
Beləliklə, səlahiyyət insanlardan alqoritmlərə keçdikcə, biz artıq dünyaya müstəqil fərdlərin doğru qərar qəbul etmək üçün mübarizə apardıqları oyun meydançası kimi baxa bilərik. Əvəzində bütün kainatı, məlumat axını, orqanizmləri biokimyəvi alqoritmdən biraz artıq şey kimi təsəvvür edə bilərik və inana bilərik ki, bəşəriyyətin kosmik vəzifə borcu hər şeyi əhatə edən informasiya emalı sistemini yaratmaq və özü də həmin sistemə qovuşmaqdır. Danışan kitap.